Bakı-Quba Rusiya dövlət sərhəddi avtomobil yolunun Şabran rayonunun Dəvəçi kəndindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Şangman markalı yük avtomobili ilə Mercedes markalı minik maşını toqquşub. Qəza zamanı 30 yaşlı Vahid Əmirli hadisə yerindəcə dünyasını dəyişib. 3 nəfər isə ağır bədən xəsarətləri alıb. Yol nəqliyyat hadisəsi nəticəsində 3 nəfər Şabran rayon mərkəzi xəstəxanasına müxtəlif bədən xəsarətlərinə daxil olub, bir nəfər hadisə yerində dünyasını dəyişib. O 3 nəfərə burada ilkin yardım olunub, vəziyyətlər stabilləşəndən sonra təcrübələr 3-ü də Bakının mərkəzi xəstəxanalarından birinə təxliyə olunub, ambulansla tibbi personalın müşahidə altında. Vəziyyətləri qənaətbəxş deyildi. Yardım oldu, müəyyən vəziyyətlər stabilləşəndən sonra təxliyə imkanı yaranandan sonra göndərildi. Bir nəfər bu çümüyünün boynunun sınığı idi, iki nəfər həm kəllə-beyin travması almışdı, həm də döş qəfəsinin əzilməsi travması almışdı. Oxuazın məlumatına görə qəzaya düşən şəxslər Dövlət Gömrük Komitəsinin Samur postunun texniki işçiləri olub. Hadisə onlar işə gedərkən baş verib. Faktla bağlı araşdırma aparılır.